Günəşli bir günlər hər kəsə salamlar. Deməli məzun oluram. Hələ olmamışam amma olmağa çox yaxınam. Bunu da istədim ki ən əvvəldən çəkim. Xatirə kimi qalsın gələcəyə. Ən əvvəldən də mantiyanı götürmək idi. Mantiyadakı o papaq falan olan şeyə geyim. Mən də birinci mantiya işləndə bilmədim nədir. Onu götürməyə universitetə gedirəm ki bu da böyük ihtimal sonuncu dəfələrdir universitetə gedirəm. Çox yoxluğunu çəkəcəm əminəm. Daftərəm yoxluğunu falan çəkməyəcəm. Çox sevinəcəyəm bitdiyinə. Mantiyaları götürdüm. Belki dəndi. Biri Turqayındı bilməli. Bunu üstümə yıxdı o zibini. Bu da İran anındı. Bayağıdan rəngi bozarır qızları ki videoda yoxdur. İndi meçhurdayıq. Bir nəfər özünü göstərmək istəyir. Heç görməlisiniz. Gözlüyün detalları çəkin. Makyaj detalı. Şey, ücretsiz batı. Saçı. Saçımı küləbrəsmək bilir ama olsun. Tamam. Keçək paltara. Mücad. Bugün də fizikə uyğun olmayaraq enli və bol enli və bol geymişəm. Çünki bədənini çək. Detalları göstərək. Eynəyim. Sefi. Malkan bazardan. Haranın bazarı onda de. Çok havalısınız, çok. Şimdi İran telefonu var, rahatsızlıkla. Ben de biraz neyse ağırlık edeceğim ben. Migosan. Bugün de ikimiz birbirimizi öpüyoruz. Allah. Yani devam edebiliriz. Hiçbir soru. İyi, iyi. Şiş için daha sıkı. Sen de anladın. Zekalı. Bak ne yazdın. Kamera var. Ne yazdın? Bu kameran desen. Neyse. Sen çek. Diğer içkili olup dodağını çekip. Yüzgüdeki dodağına çekip. Yaşıydı bu arada. Yüzgüden burada İran'a. Ama da sizin sesini tutarsın. Böyle ihtimal yine. Yüzgüye neyse yazır. Çektim de bunu. He tamam. Bunu menin adı. Sefin olup yaygın. Hara bilet versen buna pulsuz? Ha?
Amerika'dan demeli Cedri Meksika'ya. Meksika'dan sonra da üzülme. Yeni Amerika'ya. Canım Amerika'ya. Şeyden, Hansorcan da orada sakin toplantı. Neyse de o ikisinden de böyle böyle izin. Bak nasıl tarif edersen. Amerika Cedri, sen Amerika Cedri'den sonra sen paskalar içeri 6 ay. Amerika Cedri'den haberin olsun ama türmeye. Yersen ki ben ondanım da nesim. Refüj ne? Refüj ne hazır bu. Refüj diye bir söz yoktu sen. O ne demeydi? Refüj olabilir. Olsun refüj he. Nerede? Ama neyse dustak. Dustak da nerede bir adam? Neyse dustak. Sen olursan orada dustak. Ondan sonra sen... sen olursan ben niye bu olur? Prison'dı. Ben dustak oldum. Depulsuz bilet sen verir bana yok. Ay sen niye dustak oldun? İki sezon prison akşam. Sen basın neyse sen diysen ki. Şöyle basırlar beni. Sen diysen ki ben katmışam ölçemden. Sen diysen ki ben ölçemden katmışam. Havala. He. Orada da sen sübüt elemezsen ki sen pis davranlar. Ölçem o pislik etsen. Meksika'da kimene kaçan bu Trump'a diyeceksin. Temasız. Temadı bu Allah'a. Temadı. Bir şeyler bir şey. Geçsin. Bilet verin. Baştan deyirəm. Anlamadım ki. O da deyir ki, why do you wanna go there? Deyirsən ki, I have some problems. Bütün eləcəsən. Vay, hasbısa gəlsən deyirəm. Bir çıqa qaç Azərbaycan da biləm nəyincisi. Hər şey lazımsız şeylər, çayları. Allah haqqı bəyadan da. Deyir ki, İran nefosuz bilet verəcəm, Meksika gedəcəm. Meksikadan üzə-üzə Amerikaya keçəcəyəm. Üzə-üzə. Amerika'da da onu tutacaklar ki niye gelmişsin? Sen de sübüt edemezsen ki ölçemde sana pis davranırdılar. Onca kaçmışsan oraya. Güzel. Onu anlık ben. Nice. Söhbetler yedir. Allah. Düşün ki artistlik konularda çok yakışıyor. Bu işin yani, tek sorun odur. Tek sorun artistliğindi. Üzü üzü Amerika'ya gitmeliyim değil. Ya, problem burada bir senle. Amerika'nın yani kuru serhatli, kuru serhatli var. Yani İzmir lazım değil orada. Bence doğrudan pulsuz Amerika'ya bilet veresin Meksika havasına. Mantık. Benim de kardeşim. Verdi. Oçe. Dedirsen. Dustak olmağa. Sen istiyorsan inventing anla. Dolandırıcı. Peki vlogumu ben devam elektirim. Amerika'da. Amerika'da hep sana hayat. Zor olur bence. Mənasız turizm söhbətinin aklına geldi. Vardır Ferdi. Harcık 15 dakika dediler unutacağım. Ver Vincent bitti. Sıra mezun günündeydi, onu da çekeceğim, sonra koyacağım bu videoyu. Ben mezun olmamışım, ben mezun. Yok ama bir yıl geçirir sonra mezun olur, biraz tersine olmalı. Onu da, bir ay diyelim ki mezun oldum. Ben de mezun olmamışım. Olurum ya, aferin ben olacağım. O yoldayım, biraz değil. Biraz bir gözleyeyim. Ben bugün mezun olurum. Uçurum. Ama mezunumuza da gecikirim. Deməli birinci rəsmi səhvçiyim mən məlumat verirəm də. Birinci rəsmi səhvçiyim, rektor danışacaq. O özünü uydurur ama elə fikirləşmişəm yəni də. Rektor sonra konsert var, birinci Ayaz babaya, sonra Zamiq. Və tərsində birinci Zamiq, ikinci Ayaz babaya ola bilər. Sonra DJ olmalıdır, çox əyləncəmizi düşünürəm. Və mən xəstəyəm bu arada. Bu yayda sən xəstə olmaq bacardır. Mən keçən arada xəstəyəm. Veçidan 2 gün keçirdiler. Veçidan hastalık değildi ama o gün önce hastalanırdı. Mənə dedi ki, iriş hissedirəm ki, hastalandıram. Eynen. Bir gün hastalığımı nirvanasını yaşadım. Sonra dedim ki, yoksa bakın. Mezun gündür, yaklaşmalı. Bir dakika da yanında ağır. Ne psikolo ne? O her şey psikolo bu. Gözlüğün. Adamı döndü. Buna bakın. Boş ki ya. Gözde de açmış anda. Gözde make-up'ımı gösterdim. Gözü zəhdi. Yaxşı qaldı. Xəstəxanda əməliyyatı girənlər oluyor, başlamadı. Tam onu oxşadın. Sən də xəstə oxşadın. Ləsən hepsi demək istəyirdim ki, pis qalır. Demirəm, yaxşı qalır. O gözünə düzgün takmadın axıca. Düzgün takdın, gözünü düzgün takacaq. Düzgün tak. Nicət, make-up'ımı övmədin, özüm eləmişəm. Dost, həmşə özüm belə şey, ya besə özüm eləsə, ya bacın eləyin. Hə, sıxmışam. Gördün? Hadi boş diye bu kadar beləsəm düşəcəyim. Çünkü boş sapladın değil mi? Tam takmadın. Girişmin, girişmin. Selam. Sen bana gelen de bura vızıbat. Mən şey demiş, set tutmur burada. Deyirəm burada set tutmur. WhatsApp'a baxa bilmirəm. Zəng elə mənə çatanda. Sana dedim zəng elə. Eynək. Azərbaycanın yeni-yeni uğurlarına məhz sizlər, bugünkü məzunlar imza atacaqsınız. Bilikli, bacarıqlı,
yaradıcı düşünen insan kapitalına ihtiyaç gücü ve cümardır. Dövlətimizin rifahına, her tərəfin inkişafına yüksək məzunlarının öz töhfələrini verəcəyinə əminəm. Sizi ürəkdən təbrik edirik və geri sayım olacaq. Hamılıqda birlikdə başlayaq mı? Başlayaq mı? Birlikdə geri sayım başladı. 10 9 8 7 6 5 4 3 2 ve 1. Sizi yürekten tebrik ederim. Gözlerinde raks edirik dostlar, raks edirik. Gecenin kendini dağını çıkarırız. Hurra! Her videoda bu var ama kesilen bu yerleri. Bu defa kesmiyor. Bu defa kesmeyeceksen. Başımı düz saxla. Sen düz var. Hadi başın düzdü. Güzel iş tezden de zahmet olmasın. Ne diyorsunuz? Bir de şey, kurguya bak tamam mı? Güzel iş şikayetlenir. Yüzden şeklimi çekmişim ya burada. İran edesin de sen çek şeklimi. Sen şeklimi çekmedin. Yok, burası ibneli olsun dedim. Ama ben geçen çekilem de itiraf elə. Bu sen adetin yoktu. Özümü sokmalıyam axı. İndi Zərişi fotosesiya eləyəcəm. Zərişi kombinimi göstərək, kombinimi göstərək. Kombinimi göstərək yəni nəyi? Miqo. Necə sən də göstər, nə giymişdin, göstərmədin izləyicilər və? Şalvarım, bahalı marka. Hardan almışsan? Mimi. Ayaqqabım, bahalı marka olmayan Zara. Köynəyim bahalı marka olmayan Bershka. Mantiyam bahalı mantiyalarının ilk iqtisad universiteti 10 manat. Aksesuarlarım New Yorker'dan birlikdə almışıq. Mentalitetimizə sığmayan aksesuarlarım New Yorker Aziz. Şamlı önəridir.
Oran şarmasan zıq şeydir. Maynezan zıq nədir? Axır. Parti bitib amma bizim üçün bitməyib. Şarmışdır. Yaxşı eləmsə deyə mən adını öyrənə bilərəm. Mən də. Mən də kurasan yedim. O da mən də kurasan yedim. O da mənim yəni heç də boğazım ağrıyır. Hər şey. Elə belə şeydir. Sərish make-up-u göstərin. Ayının mədəsə də nədir qarşıda bizim bir şeydir. Məzlənirsən? Sərish make-up-u mənim videomda kimin nəyə lazımdır? Vallahi sərish make-up-u səndən daha çox izlənən Cərtcim. Sorry. Kəsəcək burasını. Yaxşı. Bunu da kəsəcək. Paka paka elvida, elvida. Hədiyəni kim verib Nicat? Laman, Laman heç kim tanımırsa. Xahiş eləm danış kimdir. Laman yalan batıdı. Bəli, bəli. Mənə yeni başlanğıclara qapını. Yeni başlanğıclara qapını aç. Bəli. Sənə ev alır. Bu notun bir mənası var. İndi hədiyədə görəcəksən. Yeni və köçürəm deyə. Hədiyə burloqdur. Çox ağıllı yəni, bax görürsünüz, ağıllı. Daha not da yazdı, bir zəhmət anla. Tutmadı, gerizəkalı. Çox bəyəndi. Bəyəndi. Zafət elə çox qəşəndi. Zafət elə çox qəşəndi. Yox, yəni. Belə elədim, hə? Döyüksür ortaya çıxdı. Açana taxarsan yenə edin. Mənə belə tək məzun hədiyə. Artıq köçün qurtarın. Nə ad günmə hədiyə aldılar. Nə? Məzun olmuşam hədiyə aldılar. Nə? Ad günmə hədiyə aldılar. Və bu vlog da bitdi. Məzun oldum nəticə olaraq. Rəylərinizi gözləyirəm bu barədə və kanala abunə olun, videonu bəyənin.